Salam əziz şagirdlər, bu video dərsdə biz sizlərlə ölçü cihazları mövzusu ilə tanış olacağıq. Biz ətraf aləmlə bağlı məlumatları öz hiss üzvlərimiz vasitəsilə ala bilirik. Məsələn, şimşəyin çaxmasını gözlərimizlə, qulaqlarımızla, televizorda və yaxud kompüterdə baxdığımız film, video dərslər haqqında məlumatı qulaqlarımız və gözlərimizlə, yediyimiz hər hansı ərzağın acı, turş, şirin, dadlı və yaxud dadsız olmasını dilimizlə, burnumuzla isə iyi haqqında məlumat alırıq. İnsanlar gündəlik həyatda müxtəlif fiziki kəmiyyətləri ölçməli olurlar. Məsələn, bədən və ya otaq temperaturunu, avtomobilin hərəkət sürətini, mürəbbə bişirərkən şəkər və suyun miqdarını, alınan ərzağın kütləsini, evdən məktəbə çatma müddətini və s. Bu fiziki kəmiyyətləri ölçmək üçün insanın hiss üzvləri kifayət etmir. Fiziki kəmiyyətləri təyin etmək üçün ölçü cihazlarından istifadə olunur. Gəlin həmin ölçü cihazları ilə tanış olaq. Bunlara misal olaraq xəttkeşi, saatı, tərəzini, spidometri, saniyə ölçəni, ölçü lentini, menzurkanı və s. deyə bilərik. Gəlin bir neçə ölçü cihazı ilə onun ölçdüyü fiziki kəmiyyəti müəyyənləşdirək. Cihazın adı ölçü lenti, ölçdüyü fiziki kəmiyyəti uzunluqdur. Cihazın adı saniyə ölçən, ölçdüyü fiziki kəmiyyəti zamandır. Cihazın adı menzurka, ölçdüyü fiziki kəmiyyəti həcmdir. Cihazın adı tərəzi, ölçdüyü fiziki kəmiyyəti kütlədir. Cihazın adı termometr, ölçdüyü fiziki kəmiyyəti temperaturdur. Cihazın adı spidometr, ölçdüyü fiziki kəmiyyəti sürətdir.